Sizin belə bir imkanınız olsaydı ki, 17 yaşında bir gəncdir və ya daha aşağı yaşda bir gəncdir və buna sadəcə bir tövsiyə verə bilərsiniz. O tövsiyə nə olardı? Çox maraqlı bir sualdır. Mən tövsiyə edərdim ki, heç kimlə özünüzü müqayisə etməyin. Bəli. Yəni bu həyatda hər birimiz Rəbbimiz tərəfindən fərqli xəlq olunmuşuq. Yəni biz başqaları ilə özümüzü müqayisə etməyə başlayarsaq, bütün şərin, bütün pisliyin, bütün bəd əməllərin əslində başlanğıcı ondan başlanır. Bilirsiniz, yaradılış fəlsəfəsində belə var. Həzrəti Adəmi Allah torpaqdan yaratdı. Sonra ona ruh üflədi və sonra mələklərə və cinlərə ona səcdə etməyi əmr etdi. Orada şeytan, iblis qarşı gəldi. Dedi, Rəbbim, mən oddan yaradılmışam. Amma Adəm torpaqdan yaranıb. Mən ondan üstünəm. Və yaxud biz başqaları ilə özümüzü müqayisə etməyə başlayınca həyatda çox şeyləri qaçırmış oluruq. Və qəbul etməliyik ki, həyat yarış deyil. Həyat marafondur. Bəli. O yarışda uduza bilərik. Amma marafonda əsas məqsəd gedib finiş xəttinə çatmaqdır yəni. Əfsus olsun ki, bir çılğınlıq var. Bəlkə hiss eləmisiniz. Maşınla küçəyə çıxırsınız, hər kəs harasa tələsir. Bəli. Və özümüzü o narsist, biraz da dövrün gətirdiyi o egomuzla dünyanı tərəziyə qoymağa çalışırıq. Misal üçün bizdən maşını bərk sürənlərə bu nə maniakdır, dəlidir deyirik. Bizdən daha zəif, yavaş maşın sürənə isə deyirik ki, gicdir bu. Bu niyə belə zəif sürür? Bəli. Bu niyə mane olur? Özümüz sanki indikatoruq və başlayırıq müqayisə etməyə. Mən gənclərə tövsiyə edərdim ki, heç bir zaman müqayisə etməsinlər. Çünki yaradılışımız fərqlidir, qabiliyyətlərimiz fərqlidir və Rəbbimizin bizim üçün rıza göstərdiyi fərqlidir. Misal üçün, Newton 23 yaşında ixtiralarına başladı. Darwin 50 yaşından sonra məşhurlaşa bildi. Van Gogh əsərlər yazdı, amma həyatında bir əsəri satıldı. Yəni, bu hər insanın həyatında fərqlidir. Yəni, biz müqayisə edərsək özümüzü, biz orada itirəcəyik. Yəni, əsla müqayisə etməsinlər.